Hello, salam. Təzə bir effekt tapmışam. Bu effekt eləməsədim olmaz nəticə. Qaş sıralaması tək parti. Hadi bakın başa. Bu qaşı eləyən var, çox maraqlıdır. O 11 təbii ki, bərbad. Bu nədir? Çox nazik qaşdır. Zaten mənim qaşım nazikdir. Bu bərbad. 10. Baxın. Yox, mən deyilsən. Bizimlə deyilsin. Baxın. Mənim qaşım oxşuyur. 12'də 2. 6. Normal. Mən sevmədim amma. Çin yemək. Çindən xoşuma gəlir, fəqət bu qaş 5'e qoyuram çünki çinli olduğu üçün. Bu qaş tam mənlik deyil, mənim qaşıma oxşuyur. 12'də 1 təbii ki. Sevdim. Qaş var mı yox mu? Heç bilmirəm, çox nazikdir, bərbad 8 təbii ki. Mən orta məktəbdə oxuyanda qaşım belə idi, zarafat eləmirəm. Doğrudan da mənim qaşım bu vəziyyətdə idi, çox belə bərbad vəziyyətdə idi. Onun üçün də 4. Baxın, bərbad bu da 7. Üçün gəldi qaşa basan amma heç də yaraşmadı. Mən bircə 1, 2 xoşuma gəldi. Bəs siz hansı qaş xoşunuza gəldi? Videomun altında yazasınız. Videomu bəyənməyi, kanalıma abunə olmağı, videomu paylaşmağı unutmayın. Sizə yaxşılığa. Bay bay.